Baş sponsor Hell. Xüsusi sponsor Norm Sement. Renk katan sponsor Panda Boya. Partnerlar Tuboil Petrol. Hazır Levengi. Teşkilatı dəstək Panorama Otel Oğuz. Çal. Deyirəm ki, mama. Gördün o professoru da nətər plan qurdu qaçdı? İntires kinoda. Görmədin? La Caseta Papel'de. Hə. O Berlin öldü, mi? Berlin yazı. Elə pis oldum, elə pis oldum. Ürəyim ağrıb səhərə kimi. Süt, onu buna, ay qız buna kişə vurun. Kişə vurun. Vuracağım da, nə vuracağım? Bunu bayaq yaxşı qaynatdıq. Yoxsa bunun pası zadı töküləndə öyrədi hələm elə. Süt, bu nə vaxtı çinmirdi ki, kəmə mə? Bu çoxdan çinmirdi. Yox, yadından çıxıb nəri? Bir dəfə qırxı çıxanda çimizdirmişdi. Bir dəfə də sən bəy hamamına aparmışdın dana, yadından çıxıb. Bəy hamamında çimdi ki, elə gəldi, tullandı basinə, düşdü turafın içinə, axdı, çıxdı, getdi. Tapa bilmədik ki bunu. Nəri, düz deyirsən, yadıma düşdü. Düz bir aydan sonra Türkiyanda dənizdən tapıb gətirmişdilər. Ay, yadıma düşdü. Deyirəm, oxşamadı. Düz deyirsən. Təmizkarlıqda oxşamadı bizim nəsilə. Getdi, oxşadı o pinti dayılarını. Dayılarını oxşadı. Məri, bəlkə bibirlərini oxşayıb, hıy? Başların dənizə girəndə dənizin rəngi dəyişir. Yeri görməz. Dənizə girəndə dənizin rəngi dəyişir. Naçınoyun rəngi çıxmışdı dənizə. Ay, dədə. Ay, ana, mən yaddan çıxmaq, gözləmi gözümü yaddadın, suyda başıma. Azəz, tökürüm bura suda. Sökək. Bayaqdan bədənini yuram, şıxağın başı qalıb. Sakin. Səni təpəlinə vurmaz. Nelisa, orada evdə mənə buşlatım var. Gətib buşlata bunu pük. Apar, qoy peçin bir yerinə qurusun, yeri. Nərbalatay, ceyran peçin yanında da adam qurdarlar. Bu da o deyil, o gün getmişsiniz atamgilə çimib qurmaq üçün çöplüpola uzanırsınız. Nə olsun ki? İstidir də, bən harada qurulanaq? Apar, qoy, bana biz bunları ömür boyu peçin yanında qurudmuşuq. Götür, götür, apar, qoy evə. Qoyasan elə dilləşə. Dur, yeri. Yaxşı. Sən də qoymuşsan cavabını verim. Yeri. Yeri, apar. Yeri. Yaylığımda düşdü. Yavaş, nəni yoxsun sən? Qoza nəni yoxsun sən? Düzdür. El meymuni. Çavela. Deyirəm ki, Ayşə mama. Nədə? Bu karantin qutarsıydı. Gedərdi Bakıya. O damdar bir dənə şortikim var, palmalı. Palmalı, o belə qəşəng. Giyinərdim əynimə, çimərdim dənizdə özümsin. Yaxalanardım qəşəng. Nəri? Nədir? Mənim beynimi çöndərmə ha. Bu dəqiqə təzikim qalxacaq. Mənim yanımda heylə söz demə. Bilmirsən, mən qısqacam. Bəsə görək, qısqancı. Kimdir mənə bu yaşdan sonra tamas alan? Soylanda 20 qarğıdalı yox suyuram. Kimdir mənə? Mənə nətə tamahım düşdü? Tamasın elə tamahı düşdü. Yaxşı, utanqıdığım gəlir, danışma elə. Danışma mənim yanımda heylə söz. Başım xarab olur. Bu siqnal verən gəlir müəllim maşınıdır. Gəldim. Gəldin.
Qədir məlim. Yıxılarsan, yalan. Gəldi. Qədir. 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 Geldi. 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 Ha. Düş şuna düş. Geldi. Hoş geldin sen. Ay geldin. Hoş geldin. Can. Ne yaxşı öpürsən məni. Salam minik. Salam. Ha, salam minikim. Nirvana. Ne uzun da barmağım var. Ha, yaxşı da bura. Ha, can. Gör nə deyirəm. Bəli. Mənim qudamsan, düzüm mürəm. Vay, vay, indi yadıma düşdü quda olmaq. Yox, qulaq asla. Bir quda kimi, hə, mənə kömək elə, sənə işim düşüb. İşin düşüb. İşin düşüb. Deyirəm ki, anca işin düşəndə oluruq da biz sənlə quda. Bəs qudaydıq, özür istəyirəm, bacı, ürəyim açılır danışıram. Toyda dedim, qudalara söz verilsin, gəldim danışmağa. Getdim mikrofonu, obşidən xodun aldın, qaldım zalın ortasında kışqıra-kışqıra. Onda nə üçün yadıma düşmədi quda olmaq? Hə, bildim də, indi. Hə. Kinli olma da, o söhbətləri yadından çıxart da. Yadından çıxart o söhbətləri, kinli olma. Doğrudan. Kinli olma da, mənə bir yavrum. Yaxşı, tutalım ki, o söhbəti yaddan çıxartdı. Aysa. O getdi. Bəs buna nə deyirsən? Toy qutaranda Axranova dedin, nəsə qulağına. Düşdüyüm yerdə bacı piləkəndən nə tərpan noşka verdiysən. Dırhadırla üzə aşağı düşmüşəm, tak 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 tak, sürüşən sürü, tuvaletin qabağına kimi. Onda nə üçün yadıma düşmədi bu deyə yox? Hə, Nərval, indi oldu da, yaddan çıxart da bu şeyləri, ha, yaddan çıxart. Çıxmıraq, çıxmıraq, yaddan çıxart. Talım o da çıxdı. Nədir, hayda, nə olur? Eşdirsən, mən bu Cüleyta xanımla bir yerdəyəm. Bir yerdəyəm, hə, eşdirsən. Hələ bayaq oturmuşduq bu Teleqüllədə, restoranda. Bir balıq zakaz elədik, asatrin balığı. Bir çörək yeydə. Bu asatrin gəlməmişdən qabaq, Akola gəldi. Akola nədir? Akola da Nazanin, yoldaşım. İnanırsan, stolların altından day, bir təhər çıxdım, qaçdım, gəldim bura. Mən də buna yaxşı ki, avtomat korobka maşınlamışam da. Bu 100% şub dalımıza gəlir bura, məni izləyir. Bu gələn kimi ya, mənə kömək elə. De ki, bu Cüleyta xanım sənindir, mənindir. Ney? Hə, mənə kömək elə. Bu gözəl. Fırratla söhbət, fırrat. Fırratla söhbəti, fırrat. Fırrat, Nərbala, fırrat söhbət. Qədirçik. Qədirçik, bir nə dedin? Qədirçik. Hay, vay, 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 üzünü istəyirəm. Necə dedin? Qədirçik. Qədirçik? Nə oldu, ay Qədir? Mən sənə deyəndə Qədirçik, əsəbindən qulağımı nətər daşdınsa, qulağım oldu qara lavaş boyda. Bazı düz bu uzunluğunda qaldı qulağım bir əvvəl. Nə yaxşı o deyəndə qəmul eləyirsən? Bir dəqiqədə, Qədirçik, sən bəyəm arvadından qorxursan ki? Yox, ay balam. Gör, nə deyirsən? Ay bacı, sənə qurban olur. Arvaddan qorxmaya nə qeyrək? Sənin canın üçün. Bazı, yatdığın yerdə gəlib bir istəkən qaynar su töksə başına qaynasın. Bir dəqiqədə dayı. Elə şeyin yoxdur. Yatdığın yerdə qaşığı qızdırdı, gətdi bastı buduva. Nə qaynasın? Ay dayı, bir dəqiqədə. Dayı nədir? Görü mənə nə günə qalmışam. Mənə deyir dayı. Ay qız, mənim pulum yoxdur belə görsən nəmi. Mən Qədirdən 2 yaş balacıyam. Biraz pulum ola, geçeyim bir tane trafestin salam giyinem eğrime, bir tane de kofta 2 düğme atıram, kırgızıldan zaten asıram boynuma oluram senize. Bu ne de, bu ne hayatta, bu ne yaşam, olurum belensik adam, benim adamım yoktu, yiyem yoktu benim. Ha, yaxşı, ne olur be sana ye, ha, bir çömele de bana da, bu sohbetleri kurtarın da, ben. Ne? Ha, gelir, Nazanin gelir, eşirsen, gel bunu, gel baba, 4 tane, 5 tane, gel bunu. Vay, vay, vay. Bu kız senlikti, yüzün senlikti. Söz böyle par, söz sen de, sen de, kocası. Deyirəm ki, Qədir müəllim, mənim yanımda belənçik xanım olsa, özüm öz adıma söz çıxadaram ki, arvad mənim boşasın, elə bir yerdə olar. Yaxşı, ləndir, ləndir. Hökmək, gəlin zəhmət olmasa mənim yanıma. Sən, mənim bir dənə lambada oynamağım var. Gəldin, arvalı, yaxşı, gəldin. Gəldin, gəldin. Baxma, mənlik, deyək, götürəcəm boynuma. Ayıb da, buna da erişsən. Qəti nanaat olma, götürəcəm boynuma. Ölməmişəm. Az, sənin o qaynaq saçların var ha, tutum indi onları, salım sən ayağımın altına. Ay Qədir, mənim kimi ev kompotunu qoyub, bu köprü soka, tamah salmısan? Üzür istəyirəm, immunitet bacı. Nazənin xanım! Nazənin xanım, bu xanım mənimləndir, Qədir müəllimləndir. Olmadı ki. Neçə indi biz bir yerdik, biri sən nə qədər həyətdə malqara satıb yedizdirmişəm bu qıza. Hə, balanazın boğazından kəsib buna yedizdirmişəm, ona görə balacaq, hə balana? Mən belə şey deyəm, ha? Durda. Gir qoluma. Sən canı bağışla Qədir, bilmədim.
Hə bir olan şey. Olan şey. Səndə ki, ayıb da. Gül kimi aləm var, balon var. Bu nə şeylər də ayırsan? Ayıb da. Yaşayışım belədir, yaşayışım. Ha, ayıb da. Narahat olma. Sən salamat. Adın neydi, adının? Akroşka düzəldə bilirsən qəşəng. Buz kimi balonda. Ay, benim qırıldı. Nəri? Nəni? Bu kimdir? Nəri? Sən gül kimi kənd solpasını bu şəhər broilerinə dəyişibsən? Deməli sən bütün malqaranı satıb buna yedirdik sənləri. Mana da yalandan deyirsən ki, Şamı dağdan ayı düşüb, malqaranı döyüb öldürür. Özün boyda oğlum var ya Nərim. Boyu o qara yerə soxdum. Kül sənin təpağı ortasına. Utanmırsan, qızarmırsan. Ayıp olsun sən. Ayıp dönmür. Pıs sənin sifət ha gəlsin. Yağdı. Teymura! Ay Teymura! Yatı ben dur! Dur Teymura! Teymura dur! Pısımılla pısımılla! Kimdi? Kim ölüb? Heç kim ölmüyü! Pısımılla pıs! Qoxdum qoxdum fikir ver pısımılla! Qoxma heç kim ölmüyü! Qulaq az! Şılaqbalına yaxınlaşan paravoz kimi nəfit verirsən! Sən öləsən Qaşqay! O ilbizin üstünə duz tökürsən, əriyib asfalta yapışır ha. Başından bir dənə şillə vuracam, asfalta yapışacaqsan. Çom deyil. Çom deyil. Nə olur? Bilirsən nə olur? Yuxu görürdüm, papanı görürdüm. Pap! Orada. Sənin canın üçün. Neynirdi papa? Gördüm ki, uzanmışam ağacın altında, yerə xəlçə sərmişəm, ağ köynək qəşəng sportiv nişalvarla uzanmışam. O yuxu deyir, o hindiki vəziyyət deyə danışırsan, ağac xalça. Doğrudan, fikrimi yayın durdun da, imkan verirsə ki, yuxumu danışam. Başımdan vurma, başımdan vuran kimi burnumun tükü ağarır. Cəhənnəmə qarsın, cəhənnəmə qarsın, qoy yuxumu danışam. Danış, papadan danış. Pap, elə darıxmışam. Neyinirdin? Gör, yaxşıdır, vəziyyəti yaxşı idi. Yaxşıdır. Gördüm ki, əynindən dar kojinli şalvar. Bir dənə də köynək giyinib, göbək qalıb çöldə. Elə niyə giyinib? Nə bilim, istədim yaxınlaşam ki, papa, çom deyilə. Uçdu üçün üçünsə, sən oyatdın məni. Nə olub, bəd xəbər, nə olub? Heç də olmuyum, bəy. Skajit, skajit. Yezinə gəlmiş. Yezinəmiş gəlmiş. Yezinə. Yezinə bu şeydir, dayının arvadı. Dayının arvadı nədir, yezinə? Yezinəyə söz, nə deyir söz, yezinə? Bildim, kirvəmin oğlu. Nə kirvə? Bacımızın yoldaşı. Dinə ziyat gəlir də, ziyatımız gəlir. Ayonun ziyatına nəhlət. Yadımda, gedəndə bizdən yol pulu aldı ye. Dedi gələndə artıqlaması ilə qaytaracaq. Da. Odur da, o yezdəmiş gəlir. Onda dengi ilə gəlir də. Qulaq az, ged arvadın kifayətə dinən ki, kiftə bacıya. Qəşəng bir dənə yemək pişirsin, qonağımız gəlir.
Yeri. Git sen dinlen ya. Korkursan arvattan. Ben korkmuyorum. Sen korkursan arvattan. Git özün dinlen. Ne arvadım? Şimdi ben korkarım da arvattan da. Benim arvadım boksuzluğu Rusya şampiyonudur. Bir söz diyen kimi sağla alladır, solla karnımdan neter vururursa seyre kimi otururam dururam. Otururam dururam. Görürsen. Sen niçin korkursan? Görürsen sen arvadımın kolu güçlüdür. Ha. Ama benim arvadımın dili güçlüdür. O saat adamı kargış diyen kimi kargış tutur adamı. Bir defa bana dedi ki ha. Senin dilin kurusun. Bana. Ben de yatanda kanserinin altında yattım. Dilim çıktı kaldı bayırda. Sehere kimi kanserin dilimi dondurdu. Dokurdan değil sen. Soyuktan. O açı çıkartırsan hem arayızın kadar. İlik suya salırsan açılır ya aç. Ben de dilimi ilik suya saldım. Ben de dilimi açtım buzunu. Dokurdan. Buza dönmüş dedim. Taşkal. Gede gede huruşa yok şey sana. Deme bana öyle. Kulak asla. Gede mamanın yanına. Gede diye hazırlık görsün. Gede. Ziyatımız gelir. Gede. Gezine gelir. Gelir. Kulak asla. Gözde pulla gelir da. Gel. Mama. Mam. Mam. Ay mam. Mam. Ay Kıbrıs. Abala kardeşim. Mam geldim mam. Geldim. Abala hele hazırlaşmamsın. Yezne gelir hiç çatır. Değilim ki mama. Bu yeznemiz Hemdulhan. Ne işe bakır ki? Ne kadar pulu var ki sen bunu hürmetle karşılamak istiyorsan. Ne olur? Ben bilirim be. Bu evvel Lasina işine bakırdı, Lasina. Sonra gördü ki yakışıdır, da bu işten meşgul olmuyor. Hindi çıtaya nazi noçya adaptırı bunu. Bak kulak asın, kulak asın. O işten. Bak size deyirim. Da, sulu şey mi? Siz de yaşlanmışsınız, o da büyüyü. Daha bu şiş zarafatları yığışdırın. Yadınızdadır da, o kətdə zarafatın adına söz çıxartdıza. Gördünüz, küstü çıxdı getdi. Da, qutarın da, qutarın. Mən heç vaxt oyla zarafat eləməmiş. Bu eləmişdi, bu eləmişdi. Eləmiş. Xırda buyunuz. Mama pomniş da, yazıq Hemdulhan oturmuşdu burada çay içirdi. Əlinə vurdu simişka yağın mama. Oturduğu yerdən nə tər qoydusa onun boynunun dalından şap belədi. Dedim, nə üçün belənsin qızdaylayış? Dedi, yağlayanda qəşən səs verir. O bir dəfə olur. Bu dedi. Bir dəfə olur. Ha, onu özü bilin nə görəmişdim. Sən özündən danışın. Ney, nədir? Su içsən yerdə gəldin, necə təpiyi vurdun sonra. Turka girdi boğazına ya boğulurdu. Boğulurdu yaz. Bu tavulları, adaya bu şit zarafatlarınızı eləmişsiniz. Hələ bir burada danışırsınız da, hə? Kişin evdən Hemdulhanı siz didərgin salmışsınız da. Yazıq quşlar da. Neynəmişsin? Neynəmişsin? Kişiylə ən böyük zarafatı sən özün eləmişsən da. Adı Hemdulhan mən, ərimdir də mən zarafat eləməyim. Kim eləsin bu inazı? Olamaz, sən ərindən təzə nişanlanmışdılar. Mama, mam. Götürdü xala dennikdən kırvetkanı, attı yazığın kürəyinə. Səhərə kimi qaşınıb yerində. Hemdulhandır da, neyləsin? Ay, yox, kızım. Tutamısın sən eləmə, ax, sənin kişindir. Da. Valla zarafat eləməkdə, lap oxşamısınız, dədəncə. Yazıq atamı şəkər burasına. Qarpiti attı, kişi köpdən öldü. Aa, dağırdan, yazıq babamız düşdü bizim imkansız vaxtımıza. Şimdi kapsonlu balık kimi rümmüt gazete püküp bastırdığı. Vay vay. Yadıma düştü, yadıma düştü. Bir deyim oldu ki, böyle bu çişçi zarafatları kurtarın. Ahri yaxşı değil bana bunu. Mama, ben onunla zarafat eləmirəm. Vəssalam. Çünkü bir defa benim çayımın içine qarnağısı dermanı attı. Üç gün mama yatmışam ayak yolunda. O da bu da dedim soktardı. Zakonçina, zarafat zakonçina. Bura bak kızım, sen de o kişinin gelen kimi çal karaloku gidirme ona. Səhərə kim hışqırır? Biz də hışqırıq səsində yata bilmirik. Hışqırağından olmaz onun. Eləmərəm, mama. Uşay, imkanlı adamdır axı. İmkanlıdır. Boy gəlsin, aparsın məni müalicəyə. Ekstrasensin yanına, dilimi müalicə elətdirəcəm. Müt! Boy gəlsin, boy gəlsin. Qızbət! Ay qızbət! Qızbət! Ay qızbət! Hemdulhan! Hemdulhan! Can! Ay Hemdulhan, hoş geldin! Uy, uy! Necəsin? Mənə bax! Nədir? Bu Nəsibənin kuklasını oxşayır ki! Saçlarımı mən də beləncək istəyirəm, ey Kaşqay! Deyirəm ki, bir adamın adı ki Hemdulhandır ya! O ilə necə zarafat eləməyir? Yaxşı, deyimə, yeznəmiz də! Gəl! Hemdul! Hemdul! Hemdulhan, zdrasti, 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 hoş geldin. Hoş geldin.
hoş gelmişsin. Hayırdır? Boşta, boşta. Boşta. Eleme yardım. Ne desem? Geri dönüşü. Tahtaya dönü be bunda, hala kaldım. Müzik, müzik. Hacı. O da, o da. Hasiba, gel, gel, gel. Kulak az kulak. Gözlerin aydın olsun. Gözlerin aydın olsun. Gözlerin aydın olsun. Hamdil Khan. Aydın. Kulak az. Hamdil Khan yok. Hamdil Jappé. Hamdil Jappé. Kulak az. Nece geldin? Ne de rahat satabildin? Ne oldu? Ne oldu? Dostlar sağ olsun. Yaxşı geldin. Qoydular məni bagaja. Yəni aeroport sumkasına belə bastılar, onunla gətirdilər çıxartdılar gəmiyə. Ondan sonra da əli oldu. Gəminin içində də elə hörmətlə, izzətlə bastılar karobkaya. Xala Denikin karobkasına belə qəşəng gəldim. O biraz narahatçılıq oldu, maçılıq oldu. Pəkəmi, pəkəmi. Niyə narahatçılıq? Gecənin bir aləmi, gördüm sirkələnir gəmi. Gördüm ya, xırt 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 nəsə məni gəmir. Əldim aşağı gördüm ki, ayaq barmağımı kimsə gəmir. Kim olsa yaxşıdır. Kim? Mən soruşdum ki, kim? Balaca siçan. Lübif. Hə, balaca siçan. Yaxşı dişi olmuyor. Belə bir anasıdır, hə. Nəsə, ondan sonra da gəldim Krastovosda biraz qanqarası oldu. Bir oğlanla dalaşdım. Dedim, mən bu gəmiyə də minməyəcəm. Ondan sonra deport Fransaya VIP-də gəlmişəm. Belə itin gündə də qanqar. Adam VIP-də gəlir, itir qanqar. Məndə bax. Hə. Bir görüm, bizə nə gətirmişsən orada. Əli, boş gəlməmişsən. Lan, siz mənim əziz qayınlarımsınız, böyük qardaşlarımsınız. Ümumiyyətlə çox istəyirəm ki, icazə verin. Qız bəs olan hədiyəmi göstərir. Nə olar, ha. Nə olar? Çox sağ ol. Qız bəs. Mən sənə ürəyimin açarını getirmişəm. Qaladan bildin. Mujun hədiyə alır sənə. Yəqin duxud əfudan çıx. 100% duxud. Fransadan nə gələr duxud? Bu da mənim qəlbimin açarı. O da bu nədir? Bu qaz açarıdır ye. Heç səndən gözləməzdim. Sən ürən qazdı bəyən? Az qardaşlar yerinə şeyləmə mi? Xım ona. Qaz açaralım. Qızı bəsə qaz açaralım. Xırda boyunuza nə gətirmişsən? O xatan yojikə. Hə, ona. Gətirmişsən. Sənə? Jöpləməz. Ləməz? Ləməz. O nədir? O nədir? Bilmirsən? Göstər. Yəqin bilməsən? Bu duxudur. Bu duxudur. Yəqin. Ya bu duxudur. Mən deyim. Hə, bu çəkmədir. Sağlıqda toyda zətə geyinərsən. Bu çəkdir. Ondandır. Dayı pasmatürü, dayı pasmatürü. Takıra sezonu deyə. Hə, gözəldir. Şuna bak. Hə, qəşəngdir. Toylara giyinir. Sağlıq, sağlıq. Çox sağlıq. Nənənə almışsan. Sənə Teymuraz. Ştık bil. Bil, məni qanı qaynayan qaynım. Pasmatürü. Bax, belə, içimi belə qaynadan hisslərlə getirir. Nə pasmatürü? Pasmatürü. Baxma. Pasmatürü. Pasmatürü. Yərəm sənə nədir? Hop, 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 hop. Ürəyim çıxdım. Nədir? Gözü aç. Açın. Şipetilni. Ata kaynadarsın. Kepetelnik? Ha bu buralarda tapılan şey de öyle ha bu. Fransa'dan gelip. Ay Hamdil Khan. Mamaya ne getirmişsin? Ha ha. Mamaya? Ha mamanın qadasını alırım. Gör mamaya ne getirmişsin? Dıxı olacak. Bu da dıxı. Bakarsın. Vah vah vah. Fransa'dan. Vah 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 Fransa'dan o boyda yolu basa basa gelip mamiye doğuşan getirmişsin. Kürdemir yolunda biri 10 manata dolu diyor doğuşanlar he. Sen ne danıştın ha? Ştuka var. Ne ştuka var? Ben şimdi Fransa'dan getirmişim doları. İndi işlerim alınmadı. Ama şimdi Almanya'dan gelende gör neler getireceğim. Ay hem duş başıma hayır. Şimdi Almanya'ya gidersen. Hə də, indi Fransa işlərim əmələ gəlmədi. İndi siz mənə bir 10-15 min verin. Yadınızda da Fransa gedəndə demişdim ki, qaytaracağam. İndi alınmadı. İndi siz mənə bir 15 min verin, 20 qatın qaytarım. Qaytarmayan kişi deyil. Seçinə qalar. Hadi, keç bura 5 dəqiqə. Ya, qana. Ha, belə deyil. Həmdül xan. Həmdəcəbbə. Biz özümüz çörək pulunu ondan mından alıb dolanırıq. Mamanın pensiyə... Os! Kim? Sən ulaşan. Sən ulaşan. Sən ulaşan. Sən ulaşan. Nedir verim diye sen kasımlamısınız? Ne inemiş ha? Kasımlamı. Onu sana kim dir ha? Dünden düz iki tır, Çeliket pazarına 300 liraya kilosu göndermişim. Rahat 100 min yaşıl varımdı. 100 min yaşıl? Yaşın, yaşın. 100 min nedir yani 100 min lobya? Ha, lobya ne de? Dolar. Sözün de, de görüm kimse ne diyeyim ben kasıplamışım. Bu sen neye göre diyeyim, dedim ben. Yaydı da bu stolun üstünde meyve yok.
pomidor yok, xiyar yok. Sana bu dakika bolluca vitamin lazımdı. Pulun yok idi. Diğerdir rayondan gelende pomidor xiyar vurup getirirdin de sen. Sen? Ha, sen getirdin pomidorda, xiyarda, meyvede. Hamısı derman olur ha. Dermanını getirirsen. Gör ne derim ha? Bak heli koymuşam stola. Pomidorda olan A vitamini. Apelsinde olan C vitamini. Hamısı helde var. İç, ümitedin kalksın. Doğrudan geçer gelme. Diyen. Bu benim için meyve getirecek. Hamısı derdermanlı. İmmunitet. Deyirəm onda gətirməlim. Bundan rayona gedəndə 2 kaset alım. Aparım verim balanaz içsin. Bəlkə uşağı içdi, vitamini çoxaldı, boyu uzanlaşdı. Bəlkə də, bəlkə də. Dərdimizdə də uzanlaşdı. Baş sponsor Hell. Deyirəm ki, arzuman, Maria xanımın canı dincəldi. Maria xanımın canı yox, bizim canımız dincəldi. Niyə? Gedib materialları ayrı-ayrı yerlərdən alırdıq. Burada hamısı bir yerdədir, bütün materiallar var burada. Hələ ona görə deyirəm də, Maria xanımın canı dincəldi. Eşidirsən, pola düzürdük taxtanı, gedirdin Kürdəmirdən gülmüx almağa. Sən gələnə kimi gəlib görürdü ki, taxta fikamsın yiyib. Divara çəkirdik matanı, gedirdin uzardan kafel almağa. Gəlib görürdük ki, divar quruyub. Alem deyirdi bir-birinə. İndi gəlmişik Göyçaya. Bura bax, hər şey var. Ustalara aid nə desən burada var. Buranın da adı nədir? Region Store. Ay, yadından çıxdı. Region Store. Digər Maria xanımın da cibinə sərfəli qiymətlərlə. Düzdür səni. Mən gedirdim, neynirdim? Neynirdim? Alırdım, daş yadımdan çıxırdı. Nə bilim, daş alırdım, taxta yadımdan çıxırdı. Burada hər şey var. Özü burada şey də var, panda boyaları. 2500 dənə rəng seçimi var. Gedək seçək, gedək. Gedək. Rəng qatan sponsor Panda Boya. Bülbüllər nəğməsi ilə çaylar zümzüməsi ilə deyir, ayrılma məndən. Deyir, ayrılma məndən. Çiçəklər var. Maria xanım gözəl, Maria xanım qəşəy, Maria xanım. Krasavita, nədir? İftullah! Nə olub? Bu nədə giyinmişsən? Elə bir eşşəyi palan qoymuşsan. Aa, İraq olsun, İraq olsun, o nə sözdür mənə deyirsən? Üstündə göstərmə, qulağımı çək. Eşşəy nədir? Bahalı pencəydi, 50 dənə yumurta verib almışam bayaqlar. Pencəyi demirəm, hə? Sən eşşəyə oxşayırsan. Mənə deyirsən, sənin canın üçün. Bu dəqiqə çənöyü çəkəcəm qabağı, başımı soxacam ağzımın içində ya. Gör mənə nə deyir, Maria xanım gələn kimi ona evlilik təklif edəcəm. Elə bir başıma qazan qoymuşam. Evlilik təklifi? Hə. Ayıbdır. Niyə? Sən benim Rəşxəndə bacıdan ayrılırsan, neçə ildir bir yastığa baş qoymuşsunuz, ey? Nə yastığı, yastıq. Üç dənə kravat getirib, bir dənə yastıq getirməyib. Paltonu püçürəm, qoyuram başımın altına. Sənin canın üçün, mən istəyirəm ki, Maria xanımla xoşbəxt olum. Sən necə xoşbəxt oluduysan Maria xanımla? Necə yəni necə xoşbəxt olacam? Satacam evimi, şeyimi o bəzi adamlar kimi. Arvadı da boşayacam, qəşək pul düzəldəcəm, Maria xanımla gedəcəm Maldivə. Sən mənlə də Maldivə götürsən xoşbəxt olarsan. Maldivə? Sənlə hara gedirəm? İraq olsun, İraq olsun. Sənlə niyə gedirəm? Mən ancaq Maria xanımla xoşbəxt ola bilərəm. Yaxşı, nə deyirəm ki? Xoşbəxt ol. Hə, çox sonra mənə də bir dənə yol taparıq, mən də xoşbəxt olaram da. Sən xoşbəxtsən də? 2 dənə arvadım var, 1 dənə qaynanın yoxdur. Yaxşı. Mən yazıq. 1 dənə arvadım var, 2 dənə qaynanam var. Görsən necə xoşbəxt ola bilərəm. Yan, yaxşı yadıma düşdü. Nədir? Maria xanım rus dilidir axı. Hə. Sən rus dili bilirsən? A, deməmişəm sənə. Yox. Aha, görə yadımdan çıxıb. Mən 11 il rus sektorunu oxumuşam, Rus? Sən biləsən məktəb qurtarmamısan axı. Hə, də qutara bilməmişəm. 11 il birinci sinifdə qalmışam.
keçə bilmədim ikinci sinifə. Gəlizdir də, rus dili gəlizdir. Orada şeirlər var, nə bilim, poemalar var. Çətindir də, öyrənmək olmur. Buna bağırdım. Deyən. İtirərəm, ey birdən. Evim yıxılar. Nədir belə? Üzük. Nə üzüydü bu? At üzüyü. Nə üzüyü? Adamın barmağına taxmaqcındır da üzüyü. Aa, bu baxşı bəlalı üzüydü. Bunu var ha, taxacam Maria xanımın ən gözəl barmağına. Aa, bildim hansı üzüydü. Zəxşəndə bacınlə nişanvuz oldu ye. Şampanya için atdı bu üzüyü, o da içdi. Odur da, hə? Yo, yo, o üzüyü deyil. Yo, yo, o çıxarda bilmədi, qaldı mədəsində. Doğru. Hə, çıxmadı, nə qədələdim çıxmadı. Ayran, akrosta, qatıq, xeyri yoxdur. Deyirəm ki, Arzuman. Biz burada indi plan qururuq da, düzdür. Birdən qapı açıq olar, Maria xanım gələr, eşilər, planın pozular. Narahat olma, qapını qıfınla bağlamışam. Doğrudan, xoşum gəldi səninlə, xoş... Aa, Maria xanım gəldi. Necə gəldi? Maria xanım gözəldir. Maria xanım qəşəkdir. Здрасте, здрасте, хватит, успокойся, Нефтула. Здрасте, Мария. Ой, ну ладно, не надо, да себе мне хардефи гдыхлыйрса. Мария ханым. Да. Сиз где дядюс, капы гфыллый дахы. Ой, слушай, капыда замок вары, а мы сиз хасары текме мисиз ахы. Мен урдан кечип гельмишем, да? Ой, ну что это такое? Эй, хали да хазыр дейли. Сизен үстүнүздө уже чоктан Олимпия стадионы тикилипди. Алуулук гүлләләр тикилипди. Сиз хали да менин мевими хазыр илип текме мисиз? Вот я с утра бахырам да, сизен жак сохбет илиерсиз. Что это такое? Сохбеттен үчүн эвин тикилмейинден таңшырык да һәр күн. Хэ. Осы шахватит сен да. Ягланмамыш капы петләсә кими, дерзама сез менин үчүн. А, не демейм мен. А, хватит ладно да, яне дә башладың да. Нефтула, сен что, дураксан? Не ол сене, а? Что ты сен мене, бу арвады өлмиш, дул гашкалдак кими смотришь на меня, а? Ирак олсун, ирак олсун, дул гашкалдак нади мене дейсен, айып дие. Что? Мария ханым. Да? Идазе верюн бир сиррин үстіне атым. Что, что он говорит, Арзу? Сир, да, сир, сир, да, да, что-то... Сиррин үстіне атым. А, секрет. А, секрет, да, да. Мария ханым. Ataların bir gözəl sözü var, deyil, bir qız bir oğlanındır. İcazə verin bu üzüğü sizin ən gözəl barmağınıza taxım. Zəhmət olmasa, Maria xanım. Arzu, idi suda. Gəl gör, nə deyil. Hə, Maria xanım. Etə sən onu 100% ürgəzməyəsən də, da? Ato bunun belə duxusu olmazdı. Məni niyə vurursan, sənə evliliyi təklif edən o mənə iş vurursan. Eta sən bunu ürgətməyəsən, payetəm o. Mən öyrətməmişəm. Da, o nivo takoy duxu olmazdı. O nə sözdür, Maria xanım, sevgi azaddır. Слушай, какой севги? Сен утанмырсан, геке агылансан, ха? Мен сенден 10 праздник бөйгеме, сен не данышырсан? 10 праздник не де? 10 байрам. Йо, йо, неде 10 байрам? Мен биләнем, Мария ханым, сен менден 1 яш бөйсен. Слушай, неужели бир илде 10 праздник йокту, ха? 10 праздник йокту, ди. Барда не кеде байрам барда? Ха, ха, о дюзди. Мария ханым, ха? Иджазе верин сизе үреймі рус дилинде ачым, шеернен. Ну хорошо, скажи, скажи. Пушкин дейіп ки, Мария ханым. Да? Kulak ası deryadır. Eta Lübov adnan çudni viklaveni. Eta lakamativdi. Nizaştoni Lübovi. Sırtı sonca garit. Ana v gorle v soni. Eta planeta karantin. Arzu, tutun bu. Köhne şehir değil mi? Köhne şehir değil mi? Sevgiye ay. He. Мен ісі біле бір шейірі ішті мемі шеу. Неса қаттым, қарыштырдым, ей, мен ядым да қалмай. Мы ничего, хорошо, хорошо, ребята, да. Вот мен сізе бір вот суал берегем, да. Сіз счастьяны, да, вот нәді көрірсіз. Вот точно. Сағлам ол. Той мен дейім. Дейін. Будь здоров. Мәм күшін ән бөй хошбәқсілі. Да. Тәніз қырағында. Да. Üstü kumun üstünə xalça səririm, qarpız kəsirəm, bumbuz, pendir yiyirəm, üstü çörək, bəh-bəh. Mənim üçün o ən böyük xoşbəxtçilikdir. Bəh, nə bu sənin şəstiyabında 15 manat qiyməti var da. Вот, Алла, держи. Сене 15 манат верирем. Вот, держи. Ну, пожалуйста. Хорошо, Нефтула. Да, да, ну, Мария Хан, Нефтула ёк, да, Тула ёк. Нефтула, и че да на Л. Ой, ну, слушай, хватит, да. Какая разница, 2L, 1L, все равно Тула, это есть Тула, да. Все, хватит. Вот, сене счастье, вот, сене счастье, вот, не дай гюрюр, сен, да, счастье. Deyil, nəyə nəqarmısan, deyil. Sən xoşbəxtçiliyi nədə görürsən? Mənim xoşbəxtçiliyim Toxnelə Arzumanın xoşbəxtçiliyindəndir. Gəlirəm dəniz qırağına, görürəm bu oturub, palas sərib, qarpızlar. Mən də gəlləm ora Vietnamki ilə.
Çıxardıram vietnamkalarımı, otururam bunun yanında, yanında yiyirəm. Da? Bəli. İvsio da? Da, İvsio da. Ну вот сенin şəhsiyabın qiyməti de, bu da 20 manatdı. Bu da dirji tibi. Maria xanım, yəni ikimizin də xoşbəxtçiliyi eynidir. Niyə mənə 15 manat, ona 20 manat? O, suşi, ну 5 manat da onun вот vietnamka pulusudur da. Da. Yalın gəlmişdim sən dəmiş qıram. Bilseydim mən də deyərdim. O, etta bu ki yandırar əxuvi, Maria xanım. Da. Bəs bu üzük, bəs qəlb. Ой, слушай, хорошо, дай мне этот узик. Дай мне этот узик. А чего ты, ну? На гайдем. Ахзубат. Не дичь? Ты ахзубат. Ахзубат. Ахзубат, Мария ханым. Öpeceğim seni. Rotunun spuskasından öpeceğim seni. Понял ты? Ахзубат, чирин. Да. Закрой глаза. Глаза закрой. Elin qurusun, mihbari, elin qurusun. Az araq içmişəm, döy. Arvadla gəzmişəm, tuta bilsin, gəl döy. Buy. Nə var, nə var, qışda bağladığım kompot atıb. İndi atıb, atıb, nə olar ki? Otduğum yerdə gəldi ağzımın üstündən şilləyə nətər qoydusa, dilim ağzım keyidi. Qaynar yeməyə yiyirəm, hiss eləmdən. Sonra yandırır mədəmi. Deyirəm, nə yaxşı ki, olmasa bu Oğuzda Panorama Otel var. Gəldim, biraz dincəldim, biraz rəngim, ruhum açıldı, özümə gəldim. Yazıqam, deyəm, yazıq, yazıq. Öydə o köynə divanın üstündə yatmaqdan divanın purcunları batmışdı kürəyimə. Niyə kimi qaşınır? Ay, lay, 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 Əlimdən sürüşdü ağ süpervalanda düşdü Şamaxıya kimi getdi. Odur budur zəng gələndə Şamaxı mağarası oxuyur. Çöldə açın. Aycan, aycan. Hanı mənim zır paketim? Gəldim, gəldim. Sən canın üçün mın da yes kunafqası ömür boyu işləməkdə. Zır paketini açın mı? Dini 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 Açıldı. Alo. Salam Mirekim kardeş, nətərdi, nətərdi. Sözlə danışan, arvadı döymüş kişini bir yandan da it qapdı klinikasının baş həkimi uzman qılman hoca karısı ölmüşdür. Bəli. Harun ağrıyır. Hə, koronanın əlamətləri nətərdir? Bu dəqiqə səhə deyim. Bu də... Cavid 19. Cavid 19. Hə, qoy deyim. Bu, qardaşım, arvad ki gələr kişini ikinci telefonla tutar, öydə, dizzin. Və onun əlamətləri nətər olur? Həyəcan, tərrəmə, öskürək, boğulma, nəfəs darlığı. Toçnu onunla o eynidir, Cavidlə. Hə, bu, arvad ki soruşur, bu Seva kimdir ya? Seva yazmışam buna. Və onda qur öskürək başlayır. Toçnu onunla o eynidir. Mən də öpürəm, qulluq uzlayam, qulluq uzlayam. Ara məsafəsi, maskun olsun. Öptüm, öptüm, öptüm. Ay yazıq, ay yazıq. Ay Şirin, ay Şirin, gəl bəri. Ara, özün gəl bıraq, səbiyyəm, gəl bıraq. Nə, gəl lə. Gəl görüm, nə olur. Ay yazıq, yazıq. Ay Şirin, ay Şirin, nə tərdi, nə tərdi? Ara, yaxşıyam, söz bitir, görüm, nə olur. Nə tərdi də, buyur. Gəl, nə olub, belə-belə, kimi yortub gəlmişsən, nə olub? Ara, heç kimi yortmamışam, iki gündə evdə yum çırpıram, əlim öyrəşib.
gücdən qaçıb gəlmişəm. Doğrudan? Elə deyirsən ki, qaçıb gəlmişəm güclü qaçanlar kimi. A, sən qaçış yarışmasında ömür boyu axırıncı yerə çıxan adam olmuşsan. Qalqılı, mən özüm bilə-bilə birinci yer tutmadım ki. Deməsin də ki, şirin kimsən qabağından qaçıb. Doğrudan? Sözü bir de görüm nə olur. Hala pişik şümi gəmirən kimi qanına taxtaram. De görüm nə olub, dana da. Hala yer git qarnını qaşa, hala. Ət axtarın. Ömür boyu şümi gəmirmişsən də sən də. De görüm nə olub, dana, məni əsəbləşdirirsən. Dinən görüm nə olub da. Gedim vururum onu soxum, dana da. Bu ne dana, ver baxın bana. Şirin, sən Vilka Şirin görürdün, bu nedir getirmiş özünü? Hala Vilka itirmişəm. Bu da mamanın çeyizliyi sandığından. Çəfkirdi. Gücdən tapıb gətirmişəm bunu. Di görüm xətirimə kim deyib, dərdimi dinən mənə. Qoy mən sənə deyim, qoy mən sənə dərdimi deyim. Şirin, biraz davamız düşdü, sporumuz düşdü. Əlim attım ağacdan yapon əzgili. Dərdim çırptım o düz başının ortasından. Şirin, o da mən otduğum yerdə gəldi qıfına. Boynumun dalından nətər qoysa Şirin, başım hələ də ağrıyır. Sən canı... Boynumun dalından? Mənəbə, o səninlə davə eləyən adam idmançıdır. Yo, yo, idmançı deyil, yo, yo. Məndən böyüdür. Yo, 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 yo. Adı, di görüm kimdir, o yemək qulağına sırqa takım, dala. Şirin, o qulağında bir yəsırqa var ki, düz buz onluğunda. Sən canı üçün, mən nətər danlansısa, didiki sözlər qulağımda sırqa oldu mən. Doğrudan, ala sən qulağında sırqa olanla dağ beləmsən. Hədə, hə, bu yəni. Adı, di görüm kimdir, yemək başda kasinka bağlayım, dala, dinən, dala. Ala, başında o bir daha kasinkası var ki, Şirin, gəl olarsan görsün. Sən Tunzalı ağa evi döyür. Hələ, yox, ay Şirin, yox, buyur. Mənə bəbək anasın uşağı döymüşsən, anası gəlib üstübə. Hə, Şirin, maması nobatdan gələn çəpişlər kimi atlanıb düşməyə burda, loğqal oğay. Hələ, bir sən kimlə davələcəm, arvadın mehbari ilə. Hələ, sən ki, biz arvaddan qoxmurdun, hələ. Arvadınla davələmsən. Hələ, biz mehbari bazı arıq idək, sən necə döyüb, hələ? Şirin, kökəli, bin sən nə boydunum, Şirin, qapıdan içəri itəliyib sallıq. Sən canusun, Şirin, meş gelir bir mədəmlədi, muskul olub mən başım boyda. Şirin, bir daha balaza söz dedim, məyə götürdü boynunun dalından nə tərtullatsa, elə bir ki, ki, toyda gəlin gül tullayır. Şirin, uzandım yerə, heyratı xoruzlar kimi gəldi məyə o qədər dimdiklədi. Yeşil şılan kimi Şirin, su bıraxmışam bütün. Yaxşı da, sən canım. Bir işe yerdin de sən de ona da. Hala ne qara bildim, ne qara bildim, elimden bir de kaçmak gelir mənim de. Kaçtım da, kaçtım. Kaçtın? Akşam gördüm ki, yatıp, dedim girim öyə de, mış kimi. Elə gəldim xırda xırda öyə girəm Şirin, sən demə tələ qurub. Dəvə tələsi. Yaxsa lan. Sən can olsun Şirin. Düşmüşəm tələyə qalxmışam göyə. Qoca dəvə kimi nətər böyürürəm. Böb, böb, böyürürəm, böyürürəm, böyürürəm. Dəvə kimi Şirin, sən can olsun. O dəvənin belində belə şey olur, üstünə. Şirin. Aç. Nə qış görürsün? Mən bura istirahətə gəlmişəm. Başa düşdün? Səsimizi biraz aşağı salın. Dayı, bu idi, bu idi. Mənim imam lazım. Sən kimsənə mənim üstümə naciət edirsən, hala? Hala, istirahat edirəm. Dəvə kimi böyürməyin burada, başa düşdü. Hala, başa düşmədik. Başa düşmədik? Yox. Yaxşı, nə Şirin, nə arxayın olma, Şirin. Bir dəqiqə deyən, mən də bara gəlmişəm istirahatı, mən belə danışıram, belə qışqırıram. Belə danışırsan? Hala, həri. Şirin, lazımdır, Şirin, Şirin, Şirin. Uçmur da, uçmur da. Elə bir gündən ki, Kamillə Elariz güləşir, Elariz Kamili yıxa bilmiş. Uçmaz da, sökülməz də. Çünki nə olurum simetinlə tikmişim bunu. Çin sətti sökülər, bu sökülməz. Qaya kimidir. Ərzuma, mən sənə o vaxtı dedim ki, gəl divarı tikəndə qapı qoyaq. Dedin, yox, qapını sonradan qoyarıq. Sən bu möhkəm divardan qapı yox, heç qılazok da qoya bilməzsən. Düzdür sənə, o cür iş gördük, o da qaldı içərdə. Mariya xanımda dedik ki, ömrümüzdə birinci dəfədə yaxşı iş görmüşsünüz, onu da saxlamışsınız içərdə qalın. Bilirsən nə var, mən qoymaram, əziyyətimiz boşa geçsin. Gəl gedək o biri tərəfdə pəncərə qoymuşuq, onun qabağından bir dənə pilləkan tikək, Mariya xanım heç olmasa pəncərədən girsin çıxsan. Düz deyirsən, yaxşı ki orada pəncərə qoymuşuq, yoxsa nə olumdan tikdiyimiz divarı söküb içəri gedə bilməyəcəkdik. Düzdür. Heyf o işdən, heyf. Gedək, gedək oradan da pilləkan tikək, gəl. Götür, davranım. Götür, ilomu götür, gəl. Beni bağırır, axı. İlomu götür, gəl. Xüsusi sponsor Norm Siment. Deyirəm, ay Şirin, bil sən ürəyim nə istəyir? Ana, sənə də hamilə arvadlar kimi ürəyin həmişə nəsə istəyir. Ciddi söz deyirəm isə, buyur. Deyirəm, bir boşqab keçən ləvəngi ola,
Bir sən nə tərgiyərdin maşirin? İntihası gözümə durub de. Ged qoz al, qozu maşinkadan keçir. Nə bilim soğan doğra, soğanı qoza qat, sonra oğa turşu vur. Qozu özün tutsun, adamın ürəyi bağrı çatır. Ala, sən soğanı qozu neynisi ala? Neçə dəfə deyim ala sana, girirsən İnstagrama. Ba, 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 ba. İnstagrama gördün, gördün hazır ləbəngi səhifəsində. Buyur. Bir də ləbəngi, hə, zakas edirsən. Oturduğun yerə gətirilər, təhvil ver, çıxır gelirlər. Deyməyəm, can. Ala, ismən özümdən həmişə nə gətirirəm. Deyirəm ki, Şirin, mən bu ləbəngi haqqında elmi iş yazım. Qozbel mükafatı alım, sən də bax. Hala Qozbel yox, Nobel mükafatı. Hala olsun Nobel. Bəh, bəh, bəh. Partnyor Hazır Ləvəngi. Mənə söz verim sənə, inanıram sənə. Sən canusun, ule, ule. Demişəmsə, içməyəcəm demək içməyəcəm. Ata, icazə ver, məclisi açıq elan eləyim. Yox, lazım deyil. Məclisi açıq elan eləyir bu. Sən məclisi açmaq istəmirsən, butulkanın ağzını açmaq istəyirsən ki, əlləlli bura sat, bəlkə elə deyil. Əgər məni içməyə qoymayacaq bursa, mən bu təbiətin qoynuna niyə gətirmişim? Mən bu bulaq başına niyə gətirmişim? Ay bala, imkan vermirlər yaş. Səhər işləyib içmirsən də, bəs də. Qulaq. Anı içmədin ki, içməyəcəm. Qulaq az. Ay bala. Ay can. Bu araqda sən nə görmüsən? Mən nə az nə çox düz 40 il gecə gündüz içmişəm, ondan bir xeyir tapanmamışım. Ata, yaxşı axtarmamsan da. Bunu axtarmaq lazımdır. Bunun xeyri tərəflərini tapmaq lazımdır. Ay bala, ay bəla. Qulaq az. Sənin bu atan məsğulu elə bir meşə, elə bir çay qırağı, elə bir koldum, elə bir ocaq başı olmayıb ki, orada içməmiş olsun. Shakespeare öz sonetlərinin birində yazır ki, araq içdim, xumar oldum. Çopur idim, hamar oldum. Dostlarımdan kənar oldum, təzə bir dost tapanmadım. Ləzzətinə vurulmuşam. Bulanmışdım, durulmuşam. Qocalmışam, yorulmuşam. Gəncliyimi tapanmadım, dinçliyimi tapanmadım. O kişi də axtarıb tapanmadım. O kişi yaş axtarmayıb. Axtarmaq lazımdır, maraqlanmaq lazımdır, tapmaq lazımdır. Ay bala, bax bu içkidə nə xeyir tapmışsan, hə? Bax, o dəfə də içdiyin, getdin Tarqovda, girdin fontanın içinə. Başladın qışqırmağa. Uli, uli, kuxnada suyu bağla, hamamda su soyuq gəlir. Cəmaat da sənə baxırdı. Biyabır oldu, biyabır. Hamı, o da gördün də həkim nə dedi də. Dedi, içki ziyandı da, içmə də hamı da. Bildim, o həkim nə tər həkimdir, mən başa düşəmədim. Ata, bu arağın qulunca nə dəxli? Qulunca? Hə, deyir, içmə. Bax, içirsən, soyuq tutur səni, qulunca bir tərəfdən. Kürəyə açıq qalır, qulunca olur. Hə, üstə açıq qalır da. Qaynana,
Öpürəm ağzım padyomundan. Ha bu əqqabı dök ayağı sıxa. Yi işte, yi işte. Ule, bir yan gedim orada bulağda əl üzümü yürüm gəl. Yox, gedməyəcəksən. Mən bilirəm, sən gedib içib gələcəksən. Ule, içməyəcəm. İçməyə gedirsən, yox. Sənə, sən öl vururam ki, içməyəcəm. Bəs mən yalandan sonra vurma. Aa, nə qədər yalandan əli üzümə qoyub sən öl vurmuşsan, ağzım əyilib. Ya, içmirəm. Bəs gəl düz deyir də. Qızın çənəsinin spuskası əyilib. Ha, ha. Ay, yi biçən oğlanlar. Amma belə olur, va belə. Gəllə, gəllə, gəllə. Gəllə, gəllə. İşte, hayca. Ax, sən söz verdin, ay bala. Hara gedirsən? Sən mənə can qaynana. Qoy getsin. Mən sənə can qaynana. Hamı ürəkdən desin. Gəl, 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 gəl. Get cəhənnəmə. Gəl. Ayaqqabılarımı hara geyirsən? Sən ayaqqabı qoy. Türkiyədə baseynin qırağında ayaqlarım da uzadım. Ali qalq deyir, Ali qalq. Qardaşım, salam əleyküm. Salam əleyküm. Yetərsən qardaş. Sağ ol. Nə var, nə yox? Sağ ol, baba. Və baxıram sənə, təbiətin qoynunda dincəlirsən Oğuzda. Yiyibsən adam oxşuyursan. Yox, ey qardaş, əvvələ yiyibsən idin. İndi icazə vermirlər. İcazə vermirlər. 100% arvad icazə vermir. Danışır, hə? Yox, ey qardaş, subayam. Subaysan? Bəli. Hala bu nə danışır hala, bu nə danışır? Ha, subaysan da, ha, ye işte, əqqabı dök ayaq usta. Arvan yox danışa, qaynana yox deyinə. Abi ye işte, nə üçün yemişmirsən? Yox, ey qardaş, həkim icazə vermir. Hə, həkim icazə vermir, ha? Bəli. Mənə də həkim icazə vermir də, nə ayaq, həyatdır da, yaşayırıq da, həkim mənə dedi ki, içmə. Yaxşı qardaş, şad olun, sağ ol. Sağ ol qardaş, yorulmayasın. Çox sağ ol. Yorulmayasın. Hayzan, hə, qardaşım, eşitdin forel balığı nə dedi? Yox. Eşitmədin? Yox. Bu nə danışır, ha? Forel balığı dedi ki, bu dəqiqə Oğuz rayonunda, Xalxal şəlaləsinin yanında, Oğuzda o göldə tutulmuş forel. Canım sənədisin, Oğuzun daş ağıl kəndinin zöhiyinə. Nə gedər, nə gedər, uf, elə bir girən ki, karantin qutarıb, cəmaat hamısı rayona gedir. Hədi git! Haa, sən saydıqlarının hamısı var sunkamda. Hamısı var? Görək. Abə, niyə yiyib içmirsən? Abəs, niyə qonaqlıq eləmirsən? Mən içə bilmirəm, həkim qoymur. Arvada söz vermişəm ki, mən bugün içməyəcəm. Hansı orada da atam, anam, qaynanam. Onlara görə yiyib içmirəm mən? Mən bu arağı qoymuşam, bura arada baxıram tez-tez. Qurdumu öldürürəm. Qurdumu öldürsən? Bəli. Gə belirəyək, mən də yiyib içmirəm. Amma baxıram sənə, heç olmasa sənin yerimə bir 50 vururam. Buyur. Doğrudan deyirsən. Bəli. Di, m. M. Davay, süs, hanırım, hanırım. Bu nə də ala? Ha, sevirəm yiyib içən oğlanları da. Sevirəm təbiət qoynunda. İstirahat eləyəm. Yiyib içən tərbiyəli mədən oğlanları. Öpürəm sən ağzımın padyomundan. Ver, ver, ver. Qış olsun. Uyur, elə bir göz yaşıdır, göz yaşı. Ha, bu Oğuzda, bu təmiz havada necə yiyib içməyəsən, mənim qardaşım? Bunu da içirəm. Tərbiyəli oğlanların sağlığı. Nuş ol. Öpürəm. Nuş ol. Uy lələ. Uy lələ. Bu nə qala? Bu elə bir girən ki, baba şəlalə, baba, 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 axırı. Qardaşım, bir dənə də söz, bir dənə də söz. Başla. Ha, mənim bayaqları arvat danlayır. Belə baş ağrı vermirəm. Yox, yox, xoşdur. Xoşdur da, yəqin də. Ha, mən danlayır arvat ki, ə, araq içirsən, pulları dağıdırsan. Nə bilim, araq, pulları dostlarımla xərcləyirsən. Deyirəm, imkan ver, yaşayaq da. Mənə bir sən nə deyir? Baş ağrı deyil. Yox, yox, xoşdur, buyur. Eşitsən də? Bəli. Mənə deyir ki, araqa verdiyin pulları verək evə, nə bilim, kartof soğan qabı qırılıb onu al. Mən nə bilim, araq, divan üstüqə al.
Mən nə bilim pastel al, yorğan al, nə bilim şeyə, o qonaq otağına qoymağa nə bilim o qabqaşıqla onlar. Deyirəm imkan ver yaşayaq da. Həyatdır da, nə olur be. Qardaş, belə nə işlə məşğulsan, nə qayırsan, nə iş görsən? Qardaşım, mən xanəndəyəm. Hə. İçki içməyə mənim səsimə ziyandır. Doğrudan. Hadi içmə. Ha olmaz da, xanəndə səs boğaz tellərinə ziyandır. Nə oxuya bilərsən? Mənim atam burdadır. Nəslimizin ağsaqqalıdır. Mənim gözümün, başımın tacıdır. Mənim atam belə zəhmətkeş adamdır. Kənd-kənd gəzir, ayı oynadır. Ha, oyna pul qazanır da. Ölürəm onun üçün. Bir dənəcə də. Ya mənim üçün atıya aid nə oxuya bilərsən? Başla. Hə. Atansınlar qədrini bilin, yaman ağır imiş atasız dünya. Uy lələ, uy lələ, bu dəqiqə ata sağlığına. Atansınlar qədrini bilin, yaman ağır imiş atasız dünya. Ay cana. Ona səzdə qılın, ona baş həyi, yaman ağır imiş atasız dünya. Öpürəm ağzını podiumundan. Sağ olun. Kapıya baxıram, kapını açmır. Ey maneye. Öpün, öpün, cümbül bir şey. Kapıya baxıram, kapını açmır. Resmine baxıram, danışmır, dinmir. Kendimde saklayın, kendim başımı. Yaman ağır imiş. Atası dünya maneye. Əzim ata yeri. Ata yeri, ata yeri. Mənim atamın yeri divandır. Görmə sən ay qardaşım bir xəta yeri. Di püf. Püf. Nə qədər yalan olsa heç verməz ata yeri. Hatırlayarsan beni, hatırlayarsan, hatırlayarsan, hatırlayarsan beni. Öpürəm, öpürəm qardaş, öpürəm. Qardaşım, haydi. Mən elə kövrətdim, atam yenə düşdü yadıma. Gelirəm qayalıqda orada baba, şəlalədə. Bir dənə o kino var, Abdullahın çimən yeri. Bir dənə orada oynayayım gəlirəm. Öpün, öpün. Dinlen, vız, vız, dinlen püf, cambul bir şey. Kimim gel lan, kimim gel lan, var ata. Başıma gün vurun, olsun da başında problem var senin, problem. Canatın kürəkəni ov ovlayır, quş quşlayır. Mənim də kürəkəni içim suda su quşu kimi oynayır. Kız senin başına. Avalat, gel, gel. Pablo, gel. Gel bana, gel. Ustalı gözəlliyidə aşiq gəldi. Bə. Nə yaxşı mənim həyatımə siz gəlmişsiniz. Bu mənim üçün böyük şərəfdir. Valla ay usta, heç gözləməz. Ay! Yağdı? Stop. Üçünə də baxayım. Yan bayan. Yaxşı dolaşdı.